Nizami rayonu 250 nömrəli tam orta məktəbdə 18 iyun İnsan Hüquqları gününə həsr olunmuş hüquqlarımızı bilək aldı tədbir keçirilib. Nizami rayon icra hakimiyyətinin, Nizami rayon mədəniyyət mərkəzinin və 250 saylı orta məktəbin birgə təşkilatçılığı ilə Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili tərəfindən elan olunmuş 18 may 18 iyun İnsan Hüquqları aylığı çərçivəsində bugün hüquqlarımızı bilək adlı tədbir keçirilib. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə açıq elan edilən tədbirdə Azərbaycan Respublikası İnsan Hüquqları və Müvəkkili Aparatının Uşaq Hüquqlarının Müdafiəsi Sektorunun aparıcı məsləhətçisi Azər İsalı, Nizami rayon icra hakimiyyətinin məsul işçisi Mürvət İbrahimov, Nizami rayon mədəniyyət mərkəzinin direktoru Laura Quliyeva və 250 saylı məktəbin direktor səlahiyyətlərini icra edən Səkinə Hüseynova çıxış edərək hər il 18 iyun tarixində qeyd olunan İnsan Hüquqları günü barədə məlumatlar verib. Bugünün tarixindən və əhəmiyyətindən Azərbaycanda insan hüquq və azadlıqlarının qorunması istiqamətində dövlətin atdığı addımlardan söhbət açıblar. Çıxışlarda insan hüquqlarına geniş yer verilib. Uşaqların hüquq və vəzifələri barədə həyata keçirilən tədbirlərdən danışılıb. Həmçinin bununla bağlı suallar cavablandırılıb, müzakirələr aparılıb. Qeyd olunub ki, bu cür maarifləndirici tədbirlərin keçirilməsi uşaqlarda hüquqi düşüncənin formalaşdırılmasında və inkişafında, hüquqlarını dərindən öyrənilməsində müsbət əhəmiyyət daşıyır. Tədbirdə həmçinin 250 saylı məktəbin şagirdlərinin ifasında uşaq hüquqlarından bəhs edən müxtəlif səhnəciklər nümayiş olunub. Səməndər Xaqani Hüseynov, Heydər Həsənli, Misiya TV.